Eşitmişəm bu yay bağda bir Danimarkalının nağılını oxuduğun yerdə pəncərənə sərçə qonub. Gözləri iki qara muncuq, köksünün altı yumşaq. Gözlərin dolub birdən-birə. Ağlamısan o Danimarkalının nağılını üzünə sıxıb. Ağlamısan yayın o istisində. Yolsuz, cığırsız da gedib bir yana çıxmaq olar. Amma hara? Evlərin nömrəsinə baxa-baxa, xəbər ala-ala qabağından çıxan adamlardan axtarıb tapmaq olar bir kəsi. Amma kimi? Əl qolunu bağlayan zəncir kimi qırıb atmaq olar ömrün ayıq günlərini. Gərəksiz olmuş antları, ata-baba yurdunu gözləri şad xəbərə bənzəyən bir qadın yolunda. Amma necə? Amma haçaq? Amma niyə? Sənin səhərdən axşama kimi oxuduğun o qəribə, yumşaq, anlamadığım dillə mahnın indi də, bugün də qulaqlarımda çalınır. Bu gözəl və təsəllisiz, bu uzaq və təsəllisiz mahnının özgə dilli sözləri əzbər olub dilimdə, qulağımda. Sənin səhərdən axşama kimi oxuduğun o qəribə mahnı vətən kimi uzaq, vətən kimi yazıq, vətən kimi sayaqdır, bir sayaq. Bu yol sənin, bu yol mənim. Gəl belə ömür sürək. Gəl yummayaq bəxtimizin ağzını. Ömrümüzün də sözünü kəsməyək danışdığı yerdə. Peyğəmbərlik nə sənə yaraşır, nə mənə. İstəsək də əlimizdən gəlməz bu Allahsız dünyada. Qoy yol çəksin gözlərimiz, nəfəsimiz boğazımızdan çıxana kimi. Qoy min şeyə yolsunlar doğulub dünyaya gəlməyimizi. Ancaq hələ ki, qapımızın ağzında yəhərlənməyib bizi o dünyaya aparacaq atlar. Gəl başımızı aşağı salıb gedək öz yolumuzla. O yol sənin, bu yol mənim. Günəş nədir? İşığında səni görmədiyim bir ulduz. Dünya nədir? Sənin evinə aparan bütün yolları bağlı bir planet. Gör bir necə ayrı saldı baxtımız bizi meşə ağaclarından, dağ otlarından, çay daşlarından. Allahdan aldığımız ömrü gör bir necə payladıq insanlara. Bugün ləpə döyəndə qapqara mazıta bulanmış bir qağayının meyiti üstündə xaç kimi dayanmışam. Məzara da bənzəməyə başladım, ana. İstidən qaçıram. Amma nə evimizdə, nə küçələrdə, nə qohum, nə dost evində yağış yağmır. İstidən qaçıram. Lakin bir damcı şeh belə yoxdur gördüyüm üzlərin üzərində. İstidən qaçıram. Qağayını saymasaq, Allahla dəniz arasında kimsə yoxdur. Aparır, məni vaxt aparır. Könlündən, əlindən qoparır. Ay ana, gözlərim qapanır. Gələrəm qaranquş gələndə. Bəlkə, bəlkə, bəlkə də. Gələrəm, bu yaya gələrəm. Yay ötsə, payızda gələrəm. Nigaran qalmısan, bilirəm. Gələrəm durnalar gələndə. Bəlkə, bəlkə, bəlkə də. Çıxarlar dünyaya qatarlar. Qatarlar min yerə çatarlar. Hələ ki dünyada qatar var, gələrəm vaqonlar ötəndə. Bəlkə, bəlkə, bəlkə də. Bu ayrılıq dənizi ilə səni aparan gəmi yolumdan keçdi bir gecə, Moskvadan may kimi. Ondan sonra küçə gördüm, getdim apteka sarı. O gün ilk dəfə səsləndi ömrün son akordları. Ömrün sonuna az qalıb, düz sayıramsa əgər. Bəlkə 5 il,
bəlkə 100 il, bəlkə qapıya qədər. Ay Allah, kömək et mənə. Kömək et ölümdən əvvəl Zuğulba ilə Şvelanın arasındakı sahilin əyrisini unudum. Yadıma düşməsin Moskva metrosundan maya çıxmağım. Ay Allah, kömək et mənə. Kömək et ölümdən əvvəl çıxsın beynimdən Füzulinin, Pasternakın şeirləri. Unudum atamla gəzdiyim hər yeri. Kəsilsin içəri şəhərdə eşitdiyim qız toyunun qarmon səsi. Yox olsun gözlərimdən öküzlərin şaxtadan buxarlanan nəfəsi. Ay Allah, kömək et mənə. Kömək et, ölümdən qabaq bir bulud da papiros tüstüsünə, divə, Tolstoya, bir də sənə oxşamasın göy üzündə. Kömək et, unudum sevimli vaysın son taktlarını. Qoy ölümdən əvvəl yadıma düşsün Varşava Hettosunda oxunan mahnıların bilmədiyim sözləri. Qoy Praqadan götürülüb dünyada qoyulsun Yanqusun gözləri əski ilə bağlanmış heykəli. Qoy qulağımda olsun Xunveybinlərin səsi. Qoy əzilsin əlimdə yumularkən gözlərim. Tapılmamış dərmanın resepti tək Türkmənçay müqaviləsi. Ay Allah, kömək et mənə. Kömək et ölümdən əvvəl. Var dövlətim qalmadı ki, üstündə gözün olsun. Mənə də qar qalmadı ki, üstündə izin olsun. Məni bir günün içində tutub hökmümü vermək olar. Elə həmin gündə kürəyimi dayamaq olar divara. Digəl 1000 il, 100.000 il, gün bə gün, ay bə ay, il bə il, güllələmək lazım gələcək məni. Qaçdı dəniz, qaçdı səma bu axşam. Quşların səsi də tək qoydu məni. Üstümdə qalmayıb, sürünüb getdi, buludun yamaca düşən kölgəsi. Soxuldu ömrümün səksəkəsinə, dəmir çəkmələrin ət kəsən səsi. Əl qolum zəncirlə niyə bağlandı? Taleyin vəkilsiz məhkəməsində. Yağış da tərs kimi dəliyə dönüb, nə evlərə yanır, nə papaqsıza. Bu nursuz suların keçib əlinə, dünya miyoldayır həyətimizdə. Hələ ki vaxt qalıb, utanma, nahaq, utanma mənimlə insan olmaqdan. Söyüd budağından yazdığım şeir qalacaq qəhrəman heykəli kimi. Günəş baş götürüb qaçandan sonra yumdum gözlərimi bağlanım deyə. Nə xeyri olacaq? 1000 dəfə bağlan, qapısız bir evdə pəncərə kimi. Görürəm ot basır, toz torpaq örtür, kimsəsiz sözlərin karvan yolunu. Deyirəm dediyim daşlara dəyir, yayda kör quyuya düşən vedrə tək. Yuxumdan muradsız kəhərlər keçdi, yuxudan ayıldım göz qabağında. Kim yazıb adımı çaldı dörd mıxla, fələk bağladığı qapının üstə. Bilmirəm hardadır kələfin ucu, İçimdə özünə kim yuva salıb? Hələ ki gec deyil, gərək öldürüm olduğum insanın əli ilə məni. Sözümü ağzımda qoyma, ay Allah. Allahsız bir kimsə yalan tutan tək. Bu meydan, bu şeytan, bu tütək səsi. Bu da tənhalığın səlahiyyəti. Ürəyi sözlə dolu adam kimi öləcək, yoxsa açıb tökəcək içindəkiləri bloknotum. Qarğalar alacaq başının üstünü, ya göyərçinlər. Bu neçə min sözdən hansı qalacaq kimin yadında? Bu son səhifəsi ilə sabahacan bağlanacaq bloknotum, ya əbədi. Açılsa kim açacaq onu? Xalqım, düşmən, ya meh. Ay Allah, al bu qələm, bu da alnım. Fikirləş, tələsmə, yaxşı bir şey yaz. Mən sənin yer üzünə düşən kölgələrini yığıb, bir nəhəng, qurama gecə tikmişəm özümə. Bəlkə qorxmaq vaxtı çatıb,
Zavodların tüstüsüyle xat çevirir sinəsində Bakının titriyən əli. Ocağımız nədən söndü? Kim tapdadı yolumuzu? Bizi tapmaq asan şeydir. Axtaran tapılmayacaq. Qarayanız insanların doğulduğu bu yerlərdən gündə neçə qatar keçir? Ürəyimdən nələr keçir? Bu çiçəklər nədən soldu? Kim söndürdü son çırağı? Bizi görmək asan şeydir. Görən göz tapılmayacaq. Ürəyimin qapısı səhərdən açıq qalıb. Könlüm bugün ruhumu qovub yollara salıb. Dərd məni üstəliyər, sən dadıma çatmasan. Aydınlığa çıxmaram sən qolumdan tutmasan. Adaları dənizə deyirlər divlər atıb. Məni bu tənhalığa kaş biləydim kim satıb. Bu qaranlıq yollarda azıb itərəm, inan. Bəxtimin tək şamını sən gəlib yandırmasan. Dünya günəşi içir, quşlar cənuba köçür. Bu əbədi günəşin, bu qayğılı quşların gözü qabağında bil, ürəyimdən bir niskil, fəqət xoş fikir keçir. İnanmırsansa gəl bax. Bu mən, bu sən, bu Allah. Svyatoslav Richterə. İndi lap astadır. Yorulub dünya. Özü də tez qurtar dediklərini. Ömrümüz bir yana, tale bir yana. Unutma metroya gecikənləri. Konsert qurtarandan sonra dön geri. Gözlə hamı getsin. Tək qalazacaq. Bayaq ağladığın prelüdləri git oxu bu dəfə bomboş salona. Söykən əyrisinə qarar ayalın. Bax, boş sıralarda oturmuş dərdə. Gözlərin yumulub öldüyün anda diril gözətçinin addım səsindən. Çıx böyük şəhərin yad gecəsinə. Get taksilər duran evin yanına. Maşın gələnəcən dayan dünyada. Kimsəsiz məzarın başdaşı kimi. Ac qarnına yatdığım gecələrdə mənə bir ağızdan laylay deyir bütün ömrüm boyu yediyim qoyunlar, toyuqlar, balıqlar. O gecələr yuxuma taxt tacından düşmüş padşahlar girir. Külək ağalıq eləyir küçələrdə. Səs-səsə verib şəhərin bütün açıq qalmış qapıları. Bu küləkdə, bu səsdə kimi gözlədiyi qatarın gecikməyindən qorxur, kimi ölüb gedənlərinin gələcəyindən. Keşikdə duran qarayanız milis serjantının yadına bir nar ağacı düşür. Qırmızı ulduzlarla dolu yaşıl bir səma. Uzadır əlini oğlan budaqlara sarı. Ayılır rüyasından barmaqları küləyə dəyən kimi. Divan tutur o gecə qarayanız milis serjantı əlinə keçən oğru-moğruya. Rəhimsiz yumruğa dönür, nara həsrət qalmış əl. Gəl gedək yavaş-yavaş, görək nə gəlir başımıza. Yalquzaq canavarlar tək, unudaq dəstənin, sürünün nə olduğunu. Acından ot yeyək, daş gəmirək. Allah rastımıza ölüm aral, yaralı dovşan çıxarınacan. Səksənək yarpaq xışıltısından, ürkək köl qaraltısından. Dalaq səksəkəli yuxuya, başımızın üstünü ilk qış alanda qoy düşsün yadımıza doğma dəstəmiz, baş-başa verib isinməyimiz. Qoy düşsün yadımıza dəstə ilə basmarlayıb parçaladığımız ceyranın ilıq qanı. Ağlayaq, ulayaq, ölək. Amma meşəmizin hər tərəfini, hər ağacını görək. Sənin bir ahından 100.000 yel dəyirmanı fırlanar. Sənin barmaqların varyete səhnəsinə lüt çılpaq çıxmış çöp kimi arıq qız uşaqlarıdır. Yetişməmiş qız uşaqları. Sənin ahın, barmaqların dağda təkənin ayağı altdan qaçmış bir daş kimi gəlir üstümə. Bilirəm, o daş gicgahıma dəyəcək əvvəl axır. Və mən öldüyüm anda
alışıb iki nəhəng məşələ dönəcək təkənin buynuzları. İşığa qərq olacaq dünya başdan başa və o işıqda görəcəksən getdiyimi. Gedərkən çiynimlə şkafın üstündən yerə saldığım farfor balerinanın qırıntılarını. Bir ah çəkəcəksən dərindən. O an fırlanmağa başlayacaq yeryüzünün yel dəyirmanları. Varyete səhnəsinə çıxacaq barmaqların yenə. Dirilib onlara qovuşulacaq. Dirilib onlara qoşulacaq farfor balerina. Oynaya-oynaya 100.000 dəfə adımı pıçıldayacaq sana. Azacıq sulanıb hakimin gözləri, dikilib 10 illik pencəyinin didilmiş qollarına. Qulaq verib prokurorun nitqinə ara bir həsrətlə baxır qabağında oturmuş cavan caniyə. Onu cavan bir qızın dünya gözəlinin evində tutublar. Buludlar restorandan təzə çıxmış gürcülər tək ağır, təmiz, mehriban. Bağımız it günündə. Meyvələr quru, hovuz çatlaq, quyu kör. Çörək pulu tutdu ayın günün qabağını. Qara gün gəldi. Gün güzaran görünmür gözümə, gözlərim taleyimin əlinə dikilən gündən. Sən də səhər axşam deyirsən, yaşamaq lazımdı indi mənə. İndi mənə şeir yazmaq lazımdı, yaşamaq yox. Neçə ağac şikəst oldu bu qış. Əlsiz, ayaqsız gəlib çıxdı yaza meşələrin çoxu. İndi yarpaqlar uşaqlar kimi səsli, uşaqlar kimi təmiz. Ötən qışdan xəbərsiz. Gəl, qoluma gir, gedib bir baş çəkək heyvanxanaya. Sinəm sözlə dolub, açıb demək istəyirəm sənə. Üzünü qəfəsdə mürgü vuran bir nəhəng aslana tutub, yadıma salma. Yadıma salma, qurban olum. Bugün ad günündür. Sənə bir şey ala bilməyəcəyəm. Bir kəsin də ömrünə girmək qismət olmayıb mənə. Hamının qapısı ağzında dayana bilmişəm ancaq. Sənin də. Taleyim bu dünyaya əliboş göndərib məni. Odur, yadıma salma, qurban olum. Bugün ad günündür. Sevirəm deyən dodaqlara, günəşə baxan uşaqlara, dənizə çıxan qayıqlara bir yağış yağır gecə, səhər. Hər damlası bir çiçək, bir gül, bir arzu, bir söz, bir tale, bir bəxt gətirir. Bəzən bir ümid, bəzən göz yaşı gətirir bu çiçək yağışı. Bir yağış yağır gecə, səhər, boyayır rənginə dünyanı. Böyüyür sevinç, sönür kədər, bir yağış yağır gecə, səhər. Sinəmizdə aha dönüb çıxacaq bir xatirə də tapa bilmirəm. Ömrümüzdən nə adalar, nə ağ ilxi keçdi. Bir dəfə də girmədik qaraçı yuxusuna. Mənə bugün qocalmısan dedilər. Öləcəyimi deməyin. Mənə bugün qocalmısan dedilər. Nə daş qaldırdım, nə at çapdım, nə bir yadı azad insan edə bildim, nə özümü. Dünyaya baxmağa gəldim. Molla Pənah Vaqifə. Külək əsir bayram günü. Bugün. Ara bir parkdan bir ölüvay orkestrin səsini gətirir evimə külək. Evimdə pendir çörəkdən savayı heç nə yoxdur. Bir də 5-10 çimdik mokko qəhvəsi qalıb dəmir qutunun dibində. Bugün gözlərim dikilib bayraqlardan səkiyə düşmüş ölü qartal qanadlarının gölgəsinə. Yaz, yaz. Ən haram çörək də aclıqdan gözəl. Ən yavan çörək də ölümdən dadlıdır. Hələ ki sözlə dolur sinə. Yastığa baş qoymaq günah. Həyatdan bezmək Allahsızlıqdır. Aç gözünü, bax. Gör bir nə qədər məsafə var yer üzündə. Aç gözünü. Dol, yaşa, gül, yaz, boşal, öl. Hər axşam
İlin bütün fəsillərində rastıma çıxır bu adam. Gözləri həmişə sönük, yerişi xam, əlləri əlacsız. Elə bil indicə alıb anasının ölüm xəbərini. Çiynində tabutla düşür bu 5 nömrə tramvaydan. O yay hər gecə Bakının kimsəsiz küçələrində bir marş çalınırdı. O səslənən kimi Bayıldan Qara şəhərə qədər hamı bilərdi ki, mən dost-aşnadan ayrılıb, sərxoş, müdrik bir niyyətlə özümü asmağa gedirəm. İndi bəzən əlim ağır. Bazardan geri dönəndə qapısı bağlanan kimi liftimizin yenə qəflətən səsə gəlir bir orkestr. Mavi marş çalınır, mən 10-cu mərtəbəyə qalxana kimi. Daha nədən, kimdən yazım? Qürbət elin vağzalında yarı ayıq, yarı xoflu mürgü vuran zənci kimiyəm. Cibimdə pul, ürəyimdə vətən sözü, gözlərimdə vətən özü, öz üstümdə vətən gözü yox. Aldanmıram, uymuram, neçə aydı bəlkə il pəncərə işığına. Xəzər sahilindəki dildə ev dediyimiz qapılı, pəncərəli bu yalçın qayalara. Neçə ildir Bakıda gözümə dəymir mənim rahat nəfəs alan kəs. Bəlkə var. Allah bilir. Kim bilir, bəlkə də var. Baxıram, yorğun-yorğun fırnıxırlar ara bir, arabadan açılıb faytonlara qoşulmuş bu əsilsiz yabılar. Gecə göy üzü ulduzlarla dolu. Biri neçə min günəş boydadır bəzi ulduzların. Bəs niyə qərq olmuruq onların işığına? Yanmırıq istisinə. Uzaqdılar, çox uzaq. Özgə dərdi kimi uzaq. Ürəyim yol çəkir bir közə dönüb. Yollar da tərs kimi uzanıb gülüm. Yuxumdan hər gecə ilxılar keçir. Bilmirəm nə olub, haradan bilim. Belə getsə sınar quşların səsi. Dənizin də səsi günbəgün batar. Yubanma əzizim, gəl qurtar məni. Arxadan dərd çapır, qorxuram çatar. Halıma yanan gərək, səsin düşəndə yada. Ötən günləri qoru, yaxşı bax, vermə bada. Ayrılıq bir dənizmiş, sən uzaq, yaşıl ada. Tez ol, xəbər yolla, görüm necəsən? Gözlərin necədir, yerişin necə? Yaman darıxmışam mən səndən ötürü. Barı bir soraq ver özün gəlincə. Yerini bilmirəm, bilsəm gələrəm. Könlünü alaram, sevərəm yenə. Xəzərin köksündən qalxan dumana, qara şanı büküb gətirirəm sənə. Duman gölü bürüyər, suda üzər sonalar. Üzümüzə hər yandan dəyər körpə nəfəsi. Qərib bir nəğmə deyər mehin, qamışın səsi. Səslər deyər, sonalar, sonalar, ay sonalar. Dünyada təzə nə var? Yox olubmu həyatdan xoş sözə, etibara, eşqə həsrət qalan göz, yalqızlıqdan dolan göz. Sonalar, ay sonalar, dünyada təzə nə var? Duman göldən çəkilər, sularda işıq gülər. Yenicə çağlayanda şən yaşamaq həvəsi, qərib bir nəğmə deyər mehin, qamışın səsi. Bir kəsin yadına düşmək istəyirəm yaman. Bir kəsin yuxusuna girmək. Sağlığıma içilmək istəyirəm yaman. İstəyirəm arzularımın əlindən tutan xatirəmi yerdən qaldıran olsun. Bir kəsin gülüşünə, birinin ahına dönmək. Bir pəncərədə yanıb, bir pəncərədə sönmək istəyirəm yaman. Məni unut, unut. Yaddaşın da bir yük olub ömrümə. Təkliyində qalan səsim. Doğrum, yalanım, özümə gərəkdir hələ. Səndən çox özümə gərəkdir sənsiz qalmağım. Unutma. Bu gecə yerinə girəndə yum gözlərini.
yorğanı da lap başına çək ki, zil qaranlığa batasan və orada bir anlıq zülmətdə yadına sal məni. Onda orada görəcəksən ki, az da olsa gözlərimdən işıq düşür üstünə. Bu dünyanın söz söhbəti, iki üzlü həqiqəti gəlib qulağıma dolur. Bu dünya şeir yazmağa mənə bugün mane olur. Bugün bir şeirim üstündə Allah dayanıb ağlayıb. 5-10 şeir də yazmaq üçün məni hələ sağ saxlayıb. Bu gecə qulaqlarıma qaranlığın səsi dəyib. Yazılmamış şeirlərin ruhu bədənimi geyib. Əllərimlə şeir yazır nəyinsə tərs iradəsi. Kimsəsiz səhnədən qalxır. Əllərimlə şeir yazır nəyinsə tərs iradəsi. Kimsəsiz səhnədə qalxır ümidlərin ağ pərdəsi. Çiynim yenə də söykənir evimizin divarına. Bugünüm göz yaşı tökür uşaqlığın məzarına. İndi yalvar bu yolların döngəsinə, ayrıcına. Bu yolların qırağını kollar basıb yana-yana. Bu yollara çıxıb indi hara dönəsən bir yolluq. Döngələri didilibdir, ayrıcları yoluq-yoluq. Bir bahadır dizi üstə düşüb göz yaşını tökür. Əlacsız nağılların da dərdini uşaqlıq çəkir. Bağımızda alma dəyib, ömrün budağını əyib. Budaqların arasından gözümə bir ölüm dəyib. Bax, bu qara boz buludlar, göy üzünün bugünkü tutqunluğu nə səsi ilə, nə nəfəsi ilə demir ki, yağış yağacaq. Bu göy üzü kiminsə, bəlkə nəyinsə vəsiyyətidir yazılıb başımızın üstündə, gözlərimizin qarşısında tutulub. Ancaq bir kəs bilmir ki, onu yazanın dilini. Bütün sözləri tanış, ahəngi doğma olsa da, kimsə oxuyub deyə bilmir ki, nə yazılıb bu göy üzündə, kimin vəsiyyəti durub gözlərimizin qarşısında. Kim ölüb? Bilmirik kimi ağlayaq. Dağların səsi uzaq, evlərin eşiyi sazaq, hardasa həsrət gizlənib, onu tapıb şeirin yazaq. Gedib ömür, nəyi qalıb? Yad dənizdə lövbər salıb, bu kimsəsiz gecələrin könlünü bir şeir alıb. Pəncərəmi duman tutub, harayına duman çatıb, bu gecə ay işığında neçə şeirim sənsiz yatıb. Ümid paslı, arzu seyrək, külək necə olsun dirək, bağda itən sözlərimə səhər erkən şeh düşəcək. Bu qaya ilə o qaya barışmaz, o çayın səsi yaxın qoymaz özünə bu çayın səsini. Bu izlərin yiyəsi dişlə, dırnaqla dayanıb özü saldığı cığırın keşiyində. Burada hər kəsin öz laylası olub, hər kəs yırğalanıb öz beşiyində. Burada bir günəş yanır, hamının başı üstündə. İkincisi alışıb yansa, bir kəs salamat qala bilməz burada. Burada bir ürək dayanmaz o biri dayananda. Bir ayaq yorulanda yorulmaz o biri ayaq. Bu mənzərə ilə o mənzərə barışmaz heç bir vaxt. Və bir mənzərəyə dönə bilməzlər birləşib. Burada canlı yaşayır. Başqa canlını qoymaz yaxına. Bu dünya insanlarındır, insanın yox. Səsim yaralanıb düz ortasından. Yaradan qan axır göylərə, yerə. Səsimin qanına mən bulaşmışam. Yarasıyla çıxmışam küçələrə. Günlərim üzülüb ömürdən qopur. Günlərim su kimi ölümə hopur. Danışsam, sevgilim, çəkil o yana. Səsimdən qan damar ağ paltarına. Mənim bir pişiyim olacaq. Yer üzündə ən yumşaq. Bir kreslo tapılacaq oturmağa, dünyadan da geniş.
yeryüzünün en güzel tütünüyle dolu bir İngiliz qəlyanı ətirli tüstüsüyle bürüyəcək məni. Bir də nəhəng divar saatı duracaq gözlərimin qarşısında ömrümün en güzel çağını göstərə-göstərə. Üzünüzü divara tutun, yeryüzündəki heykəllər. Qranitdən yonulmuş bir at belinə dipdiri, totuq bir uşaq minib. Səyirdir qranit atı. Yenə də uğuldadı beynim. Yenə də. Kimə, nəyə gərəyəm Allah? Çoxmu qapı qalıb bu ömrün koridorlarında? Kör əlində fotoşəkil kimiyəm. Yorğun maral gözünə bənzəyən dəniz. Bir də hardansa səhraya atılıb ağlayan su pərisi düşdü yadıma. Nə ilə dolur ürəyim, nə ilə dolur? İki canlı dünya həmişə müharibə doğur. Bugün yaman uzandı. Uzaqda dan ulduzu, otaqda neft lampası yandı. Gəlişinə lap az qalıb. Cəmi 2 saat. Gəlmə, qurban olum, gəlmə. Bugün də məni aldat. Unut verdiyin vədəni. Ya da xəstələn yenə. Ancaq gəlmə, qurban olum. Sevinmək düşmür mənə. Hər gün nəyisə gözləmək ömür gün dirəyimdir. Mənim sevinc, məhəbbət yox, ayrılıq çörəyimdir. Bir yol görmədim dönməsin. Bir şam görmədim sönməsin. Allah mənə dil veribsə, niyə danışıb dinməsin? Çiçək dərmək istəyirəm. Dəniz görmək istəyirəm. Mən də bir az bu dünyada ömür sürmək istəyirəm. Sinə dağlamaq üçünmüş. Qapı bağlamaq üçünmüş. Gülüşlə başlanan günün sonu ağlamaq üçünmüş. Şimşək niyə göydə çaxır? Çay neçin dənizə axır? Yad gözü heç, öz gözlərim mənə hər gecə yad baxır. Bu günümü bir kəs görmür xoşbəxtlikdən. Bugün şükür, göz qabağında deyiləm, gözlərdən uzağam. Təkcə nigarımın fotosundakı gözlərdən başqa. O da xoşbəxtlikdən mənə yox, qərənfilə qonmuş kəpənəyə baxır. Barış göz yaşınla, qaytar özünü. Kədərdən ayrılıq ağırdı, ağır. Addımla baxdının tozlu yoluyla, dar gündə köməyə ölümü çağır. Cücərmək, gül açmaq kişilik deyil. İndi erkəklikdir baharda solmaq. Günəş yana-yana, işıq içində tək başına sönüb qaranlıq olmaq. Ölüm qarşısında hər gün, həmişə diz çöküb alçalmaq deyilmi həyat? Ömür dediyimiz səhnəyə baxıb, ölümə əl çalmaq deyilmi həyat? Qorxma, yaddan çıxıb unudulmaqdan. Diri məzarıdır insan yaddaşı. Ancaq şeir üçün yaşadır məni. Bu yer kürəsinin torpağı, daşı, xançalımın parıltısı qınında, yarımın gözləri özgə yanında. Simur quşu bugün qonub oxudu, aman özgə damında, yar damında. Meşənin solunda, çayın sağında, çəmənin göyündə, qarın ağında. Yarımın izləri qalır, ay Allah. Aman, özgə bağında, yar bağında. Buradan bir atlı keçdi gün batanda. Quzular baş-başa verib yatanda. Yarın ağ örpəyi göründü getdi. Aman, özgə atında, yar, atında. Yalan deyirlər. Yalan sözdür. Asanlıqla gülə-gülə doğmayıb, yaratmayıb öz musiqisini Mozart. Belə asan gülə-gülə ölə bilməz insan. Yalan deyirlər, yalan. 32-ci il olaydı. Olaydım Chicago'da. Bir kafede qəlyan çəkə-çəkə oturaydım. Və mütləq bir swing çalınaydı orada.
çalınaydı kökdən düşmüş qəhvəyi royalda. Çalan özüm, həm də zənci olaydım mütləq. Gedirəm yenə də qayıtmaq üçün. Ömür evə dönüb, ev bir otaqlı. Hara üz tutasan, hara qaçasan, dünya da bağlıdır, qapı da bağlı. Bu neft lampasının zəif işığı divara əlacısız kölgələr salır. Allah şeirimdən də sevinç sözünü sənin deyil deyib əlimdən alır. Rəngi solmuş bir səslə deyilərkən sevirəm sözü. Qadın səsində rəng seçə bilməyəndə həsrətin gözü, quru yurda, dağılmış ocağa dönür təbiətin özü. Odursuz, saxlama həyatımı rəngi solmuş səslə. Soldurma yaşadığım bu əlvan dünyanı. Uydurduğum işığı belə söndürmə gözlərimdə. Onsuz da bilmirəm. Bilmirəm ömrüm kimdədir, ölümüm kimdə. Səndən nə xəbəri, nə sorağı var onun. Enişi də, yoxuşu da sənsizdir bu yolun. Ancaq bu yol sənin izlərini üst-üstə ala-ala bir bağa sarı getmək istəyir. Bu yol səninlə ağaclar arasında itmək istəyir. Bu yol səni kiməsə yetirib bitmək istəyir. Gizlət ayın işığını. Bəlkə bizi görən var. Qorxuram gecələri də əlimizdən alarlar. Qar yağsa, heç kəsə demə qış gəlib yer üzünə. Birdən baharı tutarlar, düşüb qışın izinə. Eşitsən ki, bahar gəlib, evdən çıxma bir yana. Nişana dönər sevgilim, çiçək taxma yaxana. Bu qorxu nə vaxt başlanıb? Əsrin hansı ilində? Söz deməyə söz tapmıram bu torpağın dilində. Bir ovuc sərinliyi olmayan kölgə. Ağacı xəstədir, qızdırma içindədir bəlkə. Ya bəlkə bu kölgəni ağac yox, torpağa kiminsə, nəyinsə qapqara kədəri salır. Bəlkə bu kölgəni Allah bilə-bilə çıxarıb qarşıma, indi də məndən söz gözləyir, söz alır. Kim sərindənə bilər bu qızmar kölgədə? Kim bilir daha nələr görəcəyik vətən dediyimiz bu ölkədə? Səslər ağrılı, rənglər yaralı, qanla dolub bütün məsafələrin gözü. Allaha sarı qaçan duaların da dalınca güllə atılır indi. İnsan ömrü gəzir ümidlərin meyitləri arasında. Şeirlər irinləyir nəyinsə yarasında. İnsanların hamısı gözəldir, hamısı. Həmişə yox ancaq. Hər nə uydururamsa, sonradan görürəm olub dünyada. Nə saatın, nə zamanın rəqəmlərinə uyma, aldanma qardaşım. Yeni eradan əvvəl yaşayırıq hamımız. Göz yaşı dənizindən tutulan balıq tarix dadındadır. Biz unutmuşuq hər şeyi, ancaq hər şey Allahın yadındadır. Hər gün 100 kərə irəli sıçramaqdansa, bütün ömrün uzunu cəmi bircə addım kənara atıb, bir daş üstə otur. Oturub göy üzünə və yollara bax. Dünyada ən qədim şey göy üzüdür. Ən köhnəlmiş şey yollar. Nə qədər suallar cavabsız qalarmış bircə gödək insan ömründə. Nə vaxta qədər həyatın özünə belə yeganə doğru cavab, ancaq ölüm olarmış. Nə çağa kimi heç nə bilməyəcəyik yaşayarkən, heç nə bilməyəcəyik ağlaya-ağlaya, gülə-gülə. Elə belə mi gedəcək, ya gah elə, gah belə. Ən nəhəng içi dolu gəmi də bir gün görünməlidir axı dənizdə. Yan almalıdır axı sahilə. Görünmək, heç olmasa gözə dəymək. Sevilmək istəyib, xoşbəxt olmaq arzusuyla Bakının küçələrini gəzə-gəzə yenə gəlib çıxıram bura. Dirənirəm dənizə. Və gəmi dibi qoxuyan bu liman, 1000 insan sifəti görmüş sular sanki deyir, doğumla ölüm arasında səbir var.
və qışın ən sazaqlı günündə əynindən çıxıb yerə düşür ümidlərin, arzuların libası. Və yenə soyuq, yenə yay həsrəti, yenə günəş yası və yenə yeganə təsəlli kimi gəmi dibi qoxuyan dəniz havası. Əzbər də deyəcəklər şeirlərimi. Sözlərim də bədayaqda bəlkə kiminsə yadına da düşəcək. 5-10 qarayanız bala məndən də çox, məndən də aydın görəcəklər şair ömrünün bağlanmış qapılarını. Məzarım üstə araq da içəcəklər yəqin. Biləcəklərmi görəsən, ancaq harda, nə vaxt, kim yazıb şeirlərimi?